Xəbər bucağı rəsmi YouTube kanalında hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Tanınmış bloger Asiya Aslanovanın vəziyyəti yenidən ağırlaşıb. Referans Az xəbər verir ki, bu haqda bloger, jurnalist Ramal İsayev məlumat verib. Xəstəxanada Asiyanın anası ilə görüşdüyünü deyən Ramal, bu xəbəri onun anası Zəhra xanımdan aldığını bildirib, hazırda xəstəxanadayam. Asiyanın anası Zəhra xanım ilə söhbət elədim. Asiyanın dünəndən sonra vəziyyətinin yenidən ağırlaşdığını, onu aparata qoşduqlarını dedi. Zəhra xanım deyir ki, balama kim nə arzu edirsə 10 qatını ona arzu edirəm.